Abşeron rayonu Xırdalan şəhəri ərazisində dəhşətli bıçaqlanma hadisəsi baş verib. Qafqaz İnfo xəbər saytının son məlumatına görə gecə saat 00:40 radələrində Bakı Gecələri restoranının qarşısında yalnız soyadları açıqlanan Baxşıyeva, həyat yoldaşı Babayevi ürək nahiyəsindən bıçaqla vurub. Xəsarət alan Babayev dərhal xəstəxanaya çatdırılıb. Həkimlər onun həyatını xilas edə biliblər. İlkin araşdırmalardan sonra məlum olub ki, hadisəyə səbəb ər və arvad arasında olan pul mübahisəsidir. Qadın polis tərəfindən saxlanılıb, onun barəsində Cinayət Məcəlləsinin 126.1-ci qəsdən sağlamlığa ağır zərər vurma maddəsi ilə cinayət işi açılıb. İstintaq tədbirləri davam etdirilir.